Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi. Mən Nazım müəllim, Bakı Peşəkarlar Akademiyasının riyaziyyat müəllimi. Çoxsaylı istəklər nəzərə alaraq, kursumuzda MİQ və sertifikasiya hazırlığı ilə yanaşı, abituriyent hazırlığına da start verdik. Nəzərinizə çatdırım ki, bütün fənlər üzrə kursumuzda abituriyent hazırlığı mövcuddur, müraciət edə bilərsiniz. Ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. İndi isə keçək sualların izahına. Deməli, ilk sualda bizə belə bir ifadə verir. Deyir bizdən A çıxart 4 köşatlı A ifadəsinin qiymətini tapın. Necə tapacaq? Burada diqqət etsək, burada 17 verilir. Yəni bu tip suallarda əsasən yad bərabərliyin sağın solun kvadratı yüksəltməklə tapılır. Sadəcə burada bir kiçik fərqlilik var. Necə olacaq indi burada? A çıxılsın, 4 bölünsün, köş altında A. Bərabərdir. Mən 17-ni yazıram belə. 16 üstə gəlsin 1 kimi. Yazıram 16 üstə gəlsin 1 kimi. Bu da 17-ni verir yenə. Sonra ne yazacağım? 16'ını kesirdirəm bərabərliyin sol tərəfinə. Yazıram belə. A çıxılsın 16. Bərabərdir. Bir üstə gəlinsin. Bu 4 bölünsün kök altında A'nı kesirdirəm bərabərliyin sağ tərəfinə. Üstə gəlinsin işarəsi dəyişir. 4 bölünsün kök altında A. Sonra ne yazacağım? A çıxılsın kök altında 16'ını yazıram belə. Kök altında A çıxaq 4. Kök altında A üstə gəlir 4 kimi. Bu da bərabərdir. Bir üstə gəlsin. Bu tərəfini belə yazıram. Və diqqət edin. Ortaq məxrəcə gətirirəm. Yazıram belə. Kök altında A üstə gələk 4. Bölünsün kök altında A kimi. Yəni ortaq məxrəcə gətirib hesablasa bu ifadə nə olacaq? Necə olacaq? Bəs bunu niyə belə yazdım? Mən bunu bu formada yazdım ki, bax bizə bunu oxşar ifadə alınsın. Bunu oxşar ifadə ala bilim. İndi burada necə olacaq? Baxın, diqqət edin. Bərabərliyin sağ tərəfindəki kəsilin sürətində kök altında üstə gələk 4-dür. Sol tərəfində də kök altında üstə gələk 4 var. Bunları ixtisar etsəm, yerdə qalacaq belə. Kök altında A çıxaq 4 bərabərdir. 1 bölünsün kök altında A. Sonra nə edəcəm? Bərabərliyin sağın və solun kök altında A-ya vuracaq. Bu ifadəni də vuram kök altında A-ya. Digər tərəfdəki ifadəni də vuram kök altında A-ya. Burada kök altında ilə kök altında gedəcək 1 qalacaq. Bu da bərabərdir. Bu tərəfdə kök altında A-nı kök altında A-ya vuranda kök altında A-nın kvadratı, bu kvadratla da kökün dərəcəsi gedəcək qalacaq burada A. Burada qaldı A. Çıxılsın. Kök altında A-nı da 4-ə vuranda eləyəcək 4 kök altında A. Bu ifadədə bizim elə axtardığımız ifadədir. A çıxılsın 4 kök altında A. Deməli A çıxılsın 4 kök altında A nəyə bərabər imiş? 1-ə bərabər imiş. Doğru cavab oldu 1. Belə. Neynədim burada fərqlilik? Sadəcə 17-ni parçaladım. 16 üstə gəlsin 1 kimi yazdım. Gerisi də məlumdur. Belə. Davam edirəm növbəti sualla. Növbəti sualda belə bir ifadə verir bizə. Bir ifadənin qiymətini tapın. Nə edəcəm burada? Baxın, diqqət etsəz burada kök altında 3, 2 var burada. Burada da kök altında 3, 2 var. Mən nə edəcəm? Bunları yan-yana yazsın. Belə. Kök altında 3, yanaşı yazsın. Üstə gəlsin 2. Gəl hələ mötəzdə yazılmış, lap seçilsin. Üstə gəlinsin, üstə gəlinsin yox, daha doğrusu, çıxılsın kök altında 7. Çıxılsın kök altında 7. Sonra vurulsun, hələ ki kvadratı yazmıram. Vurulsun, bu ifadəni də yenə kök altında 3-ün 2-ni yan-yana yazıram. Kök altında 3, üstə gəlinsin 2, bunu da mötəzdə yazaq, bir dənə böyük mötəzdə saq. Üstə gəlinsin kök altında 7. Və bunu bütöv üzərində, bunu bütöv bir mötəzdə alıram kvadrat. Çünki qüvvətlər eyni olanda, baxın, nə, A üstü 2 vurulsun B üstü 2 olanda, qüvvətlər eyni olanda əsaslar vurulur bir-birinə, A vurulsun 1, üzərində mötəzdə 2 yaza bilər. Yəni, o xasiyyə əsasən bu formada yaza bilər. Burada yazdım 2. Sonra nə edəcəm? Burada diqqət etsəz, kök altında 3 üstə gələk 2-yə bir A desək, bu olacaq belə. A çıxar kök altında 7, burada da olacaq A üstə gəlisi kök altında 7. Bu müxtəsər modus durur şimdi. A çıxaq B, A üstə gələk B. Buna əsasən, yazacağım belə. Kök altında 3, üstə gələk kök altında 2-nin kvadratı. 2-nin kök altında 2-nin yox, daha doğrusu 2-nin ilə. 2-nin kvadratı. Çıxılsın, kök altında 7-nin kvadratı. Və bunda üzərində bir kvadrat var da burada. Əvvəldən burada bir kvadrat var bunların üzərində. Oldu belə. A kvadratı çıxaq, B kvadratı. Bir dəfə A çıxaq, B asılı gələk B. Asılı şey deyil, mən yığdım bir yerə. Müxtəsər modusturun köməyini.
Sonra ne edeceğim? Burada kvadratı 100 açsam, elə bilin, ağız tökülək yerin kvadratı kimi açsam, birincinin kvadratı eləyəcək 3, kökçatda 3-ün kvadratı eləyəcək 3, sonra üstə gəlin sil, birinci bulsun ikincinin kimisi, yəni eləyəcək 4 kök altında 3, üstə gəlsin ikincinin kvadratı, ikinci neçədir 2, şimdi kvadratı eləyəcək 4. Yazıram mötərzədə, sonra çıxılsın neçə, kökçatda 7-dən kvadratı neçə eləyəcək, eləyəcək 7. Heç mötərzəyə ehtiyac yoxdur, mötərzəsi də yaza bilərdim. Oldu bu qaydada. Bununla mötərzəyə aldım üstə kvadratı. Burada 3-ün üzərinə 4 gələndə eləyəcək 7. Oldu ifadəm 1-ə. Mötərzədə 7 üstə gəlinsin 4 kök altında 3 çıxılsın 7. Bir də üstə kvadratı. Olacaq belə. Burada 7 ilə mənfi 7 gələcək. Yerdə qalacaq 4 kök altında 3-ün mötərzədə kvadratı. Bu da bərabər olacaq. Bax, bu 4-ə qayıtdır kvadratı. Kök altında 3-ə qayıtdır. Olacaq belə, 4-ün kvadratı 16, vurulsun 3-ün, kök altı 3-ün kvadratı eləyəcək 3. Çünki baxın, kök altı 3-ün kvadratı, burada kvadratın kökün dərəcəsi gedir, bu da 2-li yazılmasa da, bu qalır 3. 16-ın da 3-ü alanda eləyəcək neçə? 48. Belə, doğru cavab oldu neçə? 48. 48 D variantı. Keçək növbəti suala. Deyək ki, Mehdinin 5 müxtəlif köynəyi, bax 5 tane köynək yazıram burada, köynək. 1, köynək 2, köynək 3, köynək 4, köynək 5. 5 tane köynəyi var. 3 tane de müxtəlif şalvar var. Yazıram bura şalvar 1, şalvar 2, şalvar 3. Deyir ki, Mehdi bu köynək ve şalvarı neçə müxtəlif üsulla geyinə bilər? Baxın, diqqət edin burada. İndi izah edəcəm, sonra qısa yolunda deyəcəm. Deməli, baxın, bu köynəyi istəsə birinci şalvar, İkinci şalvar, üçüncü şalvarla da geyinə bilər. Burada 3 dənə hal oldu. Düzdür, yazıram bura 3. Üstə gəlsin. Digər şalvar köynəyi də, ikinci köynəyi, yenə istəsə birinci şalvarla, ikinci və üçüncü şalvarla geyinə bilər. Burada da 3 dənə. Üçüncü köynəkdə də yenə 3 dənə. Yəni hər köynəyi istədiyi şalvarla geyinə bilər. Düzdür, o zaman olacaq burada üstə gələk 3, üstə gələk 3, üstə gələk 3. Yəni 5 dənə 3 hal mümkündür. O da olacaq neçə ümumilikdə? 15 hal. Doğru cavab olacaq neçə? 15. Bax belə. Yəni bu köynəkləri istədiyi şalvarına geyinə bilər. Bir köynəyi 3 şalvarına geyinə bilər. Ürək hansını istəsə geyinə bilər. Yəni 3 dənə seçim şansı olur. 5 dənə də köynək olduğuna görə 15 dənə. Qısa olaraq necə yazarsınız? 5 vurulsun. Əgər sizə deyəndə ki, 5 müxtəlif köynəyi 3 müxtəlif şalvarına neçə üsulla geyinə bilər? 5 vurulsun 3 bərabərdir 15 üsulla geyinə bilər. Belə. Doğru cavab oldu burada neçə? 15. Davam edirəm. Bizə yenə belə bir ifadə verib. Burada nə edəcəm mən? Burada A çıxılsın, 2 kök altında bərabərdir 1. Mən burada nə edəcəm? Bu 1-i keçirəcəm sol tərəfə. Yazıram 1-ə. A çıxılsın 1. Bərabərdir. Bərabərliyin digər tərəfinə keçirəcəm də olacaq 2 kök altında A. Sonra nə edəcəm? Hər tərəfi kvadrata yüksəldəcəm. Buranda kvadratı yüksəldirəm, bu tərəfdə. Yəni, bərabərliyin sağın, solun, istəsəm kvadratı yüksəldə bilərəm. Olacaq belə, bunu müxtəsər modusun kömək ilə açsam, birincinin kvadratı, açsaq birinin kvadratı da, birincinin kvadratı çıxılsın, birinci bulsun ikincinin kimisi, yəni 2A, üstə gəlsin ikincinin kvadratı, birin kvadratı eləyəcək neçə 1. Bərabərdir, bu 2 kvadrat həm 2 aiddir, həm də kök altına aiddir. Olacaq burada da 4A. Sonra necə olacaq? Bu 4 A'nı sol tərəfə keçirsəm, A'nın kvadratı çıxılsın 2 A, çıxılsın 4 A, üstə gəlsin 1, bərabərdir 0 A. Burada da A'nın kvadratı çıxılsın 6 A, üstə gələk 1, bərabərdir 0 oldu. Düzdür, oldu bu qaydada. Baxıram ki, burada köşün altında mənə belə bir ifadə verir. Bir də aldığım cavabı baxıram. Baxıram ki, əgər burada bu tərəf, bunu 2-yə vursam hər tərəfi, yəni bu ifadəni 2-yə vursam, olacaq belə. Bu tərəfini 2-yə vururam. Bərabərdir bu tərəfini 2-yə vururam. 2-ni A-ya vuranda olacaq 2A kvadratı. Çıxılsın 12A. Yəni 2-ni vuram 6A-ya 12A. Sonra üstə gəlinsin 2. Bərabərdir 2-ni 0-a vuranda eləyəcək 0. Sonra nə eləyəcəm? Baxıram ki, burada 2A kvadratı üstə çıxaq 12A var. Burada da 2A kvadratı çıxaq 12A var. Düzdür. Mən indi bu ifadəni buradan tapım ki, gətirib burada yerinə yazım. Buradan yazsam olacaq belə, 2A'nın kvadratı çıxar 12A, bərabərdir mənfi 2-yə. Çünki bu 2-ni sağ tərəfə keçirsəm, eləyəcək mənfi 2.
Sonra gətirib bunu burada, bax bu ifadənin qiymətini gətirib burada yerinə yazsam, olacaq belə. Kökün altında mənfi 2, üstə gəlsin 11. Oldu bu qaydada. İndi bu da bərabərdir, bu da bərabərdir. Kökün altında mənfi 2, müsbət 11. Necə eləyəcək? Müsbət 9. Yəni 11-dən 2 çıxırıq, böyün işarəsini yazırıq. Oldu müsbət 9, kök altında 9-dan da bunu da belə yaza bilərəm. 3-ün kvadratı kimi. Kvadratdan kökün burada yazılmasa da 2 var. 2-nin dərəcəsi gələcək, olacaq 3. Doğru cavab oldu neçə? 3, C variantı. Bax bu qayda. Yəni bu tip suallarda bərabərliyin sağın solun kvadratda yüksəldiyi oxşar ifadə almaq lazımdır. Belə. Davam edirəm. Bir saniyə. Həndəsənin əsas anlayışlar mövzusuna aid olan bir sualdır. Deyir bizə, qonşu bucaqlardan biri digərinin 7-2 hissəsini təşkil edir. Bucaqların kiçiyini tapın. Baxın, qonşu bucaqlar deyirsə, qonşu bucaq çəkirik biz. Deyir ki, biri digərinin 7-2 hissəsini təşkil edir. O zaman yazaram belə, birinə yazaram 2x, balaca bucağa yazaram 2x, böyük yazaram 7x. Yəni, həqiqətən də 2x, belə 7x yazsam, olacaq belə. Yəni, biri digərinin 7-2 hissəsini təşkil edir. Bax, x-lər gələcək, yenə 7-2 qalacaq bu qaydada. Və yaxud da istəsəz, belə də yaza bilərsiniz. Birinə x yazarsınız, birinə 7-2x. Rahat olsun deyə bu qaydada yazıram. Biri digərinin 7-2 hissəsini təşkil edirsə bu qaydada. Belə. İndi necə olacaq burada? Qonşu bucaqların cəmi, biz bilirik ki, qonşu bucaqların cəmi 180 dərəcədir. O zaman yazıram belə, 2x üstə gəlsin 7x bərabərdir 180-ə. Buradan 9x bərabərdir 180-ə. X bərabərdir 180-i böldürəm 9-a, düşəcək neçəsi? 20-si. X-i tapdım 20. Düzdür. Mənə deyir ki, kiçiyi neçə dərəcədir? Kiçiyini tapın. Kiçiyini tapmaq üçün gətirəm bu x-i yazıram burada yerinə. 2 vurab 20, eləyəcək neçə 40 dərəcə. Digər də eləyəcək 140 dərəcə. Çünki cəmi 180 dərəcə olmalıdır. O zaman olacaq kiçiyi 40 dərəcə. Bu qaydada. Davam edirəm. Funksiya mövzusuna aid olan bir sualdır. Necə olacaq burada? Bizə belə bir ifadə verir. İfadə verir və bizə deyir ki, F1-i tap. Mən nə eləyəcəm? Mənə F1 lazımdır. O zaman gətirsiniz bu tip ifadələrdə. Bax, buradakı ifadənin yerinə hansını soruşsunuz, onu yazırsınız. Bərabərsiniz bir-birinə. 2x çıxar 3, bərabər eləyəsiniz 1-ə. Yəni, F1 almaq üçün də orada F1 yaransın deyə. O zaman 2x bərabərdir. 3-ü bu tərəfə keçirsəm 4. X də bərabərdir. 4-ü də çevirsəm 2. Yəni, x-in yerinə 2 yazsam, F1 alınacaq. Mənə F1 lazımdır, ona görə elə yazdım. İndi bu hissəni silirəm. Yəni, x-in yerinə 2 yazacağımı bildim. Yazıram belə. X-in yerinə 2 yazsam, olacaq F1. Çünki 2-ni 2-yə vuranda 4, 3-ü də çıxanda elədi 1. 1-də mənə lazım olan bərabərdir. 2-nin kvadratı çıxılsın 6, vurulsun 2, üstə qənəsən 10. Bu da bərabərdir. 2-nin kvadratı eləyəcək 4, çıxılsın 12, üstə qənəsən 10. Bu da bərabərdir. Eləyəcək müsbət 2. 4-dən 12 çıxanda mənfi 8, mənfi 8-in üzərində 10 gələndə müsbət 2. Doğru cavab oldu 2, A variantı. Bu qaydada. Davam edirəm. Baxın, yox, bu da sonuncu sual idi. Belə, əziz izləyicilər, sağ olun, növbəti videolarda görüşənlər.